Əziz izləyicilər, bu günü də bir bəd xəbərlə açdıq. Deməli, ayna qiymətlərdə artım olunması ilə bağlı, yəni artıq tariflərdə gediş haqqının 50 qəpikdən 60 qəpiyə və məsafədən asılı olaraq dəyişməsi ilə bağlı qərar qəbul edib. Təbii ki, bu da Azərbaycanda bir çox vətəndaşların ailə büdcəsinə çox mənfi təsir göstərir. Ola bilsin ki, ana rıza ev üçün 10 qəpik böyük bir məbləğ deyil, amma Azərbaycan xalqı üçün 10 qəpik çox böyük bir məbləğdir. Onu da qeyd edeyim ki, sözü gedən qiymət artımı yalnız nəğdsiz ödənişləri olan avtobuslarda və eləcə də metrolarda tətbiq olunacaq. Ölkə boyu bu tariflər tətbiq edilməyəcək. Yəni ölkənin digər yerlərində də o 50 qəpik olaraq bu tariflər davam edəcək. Hansı ki, Gəncədə, Sumqayıtda və Bakıda elektriklə, sıxılmış qazla və nağdsız, yəni təmassız qaydada ödəniş olunan avtobuslarda keçərlidir bu qiymət artımı. Yəni onu deyim ki, bölgələrdə ola bilər ki, hər hansısa bir daşıyıcı şirkətlər süni qiymət artımına yol verməyə çalışsa da, bu yersizdir və əsassızdır. Amma yenə də bunu biz qətiyyətlə pisləyirik ki, insanların bu qədər çətin bir dolandığı bir zamanda bu artım heç də